Buyurun. Savan Bey, Buyurun bize Bey. hazırlık materyali de soktu. Buyurun. Söz sizde. Yok öyle diye de o soruşuna göre tartışma bak var yok değil hele. 28 dakikamız var. Malakı da reklam etmelisiniz. İşimi bilin Buyurun, ben. buyurun. Demek Kurban Bey bugün gittim o emsakıya. Bu emlaş hakkında bari de malumat böyle bir şey de var. Yani, nizamnamede var. Emlak bari de malumat versem bir de gelir hakkına beyanname. Hazır menbelerden gelir ne kadar da onların beyanlarını. Apardım kolları verdim. Ha, sen deme o hemen senetler var ha bu indi size dediğim. Bu senetleri A7'sine kimi imza melekelerine bir yerde vermeliymiş. Ve ben de fikir açtım ki bu imza değilen şey kırmızı dedim işte şimdi ihtiyat de. Dün mahkemede o emsekanı vermişti mahkemede. Orada mahkemede oran bir hukukçu gelip diyor ki sen ayrı senetleri vermiştin ki. Diyorum hangi senetleri vermeliydim ki. Da, bu imza veregeler olmayan nasıl olur senin neyi? Diyor yok. De bu emlak hakkında bir de bu gelir beyannamesi hakkında bir söyledin. Neyse bir şey olardı. Dedim seher getirip diyor bak keçi bakın. Dedim vakti keçirmeye neden sebepsiz olmuşsun da. Madeydi ki o senetleri o takdim 50 sene ki benim prezidentte kayıt alın. O senetler bunda alın değil mi enne? Niye yuvadım bir diye seçim benden ne böyle bir ay kalmış almalı. Servan Bey, ben size bir şey diyeyim. Yapacağım vaktimizi sen merak etmeyin. Sen benim bir teklifim var. Xahiş edirəm siz de, Mətləb müəllimə de deyin, Namizəd Bey de. Sizin hüququnuz var ki, sizin rəqibiniz olan o saxtı namizədlər ki var ha. Fazıl Mustafa'dır, Zahid Oruçdur, ne bileyim orada Razi Nurullah'dır kimlerdir. Bir, deyirsən 6-7 nəfər ve düzeldirlər de onlar. O məhkəmə müraciət edirsiniz. Onların imzalarının topladıkları güya imzaların həqiqini yoxlatırası məhkəmə qaydasında. Mütləq onlar mübahisələndirmək lazımdır. Mütləq. Hansı məhkəmə müraciət edir? Düzdür hansı məhkəmə? Apellyasiya məhkəməsində. Apellyasiya. Apellyasiya elədim dedik ki, inzibatiyə müraciət edir. Mənə qulaq asın əvvəl. Siz əvvəl Məhkəmə Seçki Komissiyasına müraciət edin ki, xahiş edirəm, filan kəslərin topladığı imzaların həqiqini yoxlamaq üçün mənə şərait yaradın. Və mənim iştirakımdan təzə təkrar yoxlayacaq. O sizə imtina edəcəkdir. Dalaydım. Ay, sələm, oldu mu? Xahiş edirəm, mən sizin çox sümədim efirdə. Gelin siz bu işlə məşğul olun, vadim işdir. Sağ olun, minnətdarım sizə. Təşəkkürlər. Dostlar, deməli, bu məsələ çox ciddi məsələdir. Söhbə nədən gedir? Mən qətə minəm ki, o saxta namizədlər ki var, istənilən birinin sənədin qaldır, zəng elə, ondan deməyəcəm, tədbir görərlər. Onları mən elə yoxlatıracağım, görəcək istikamı saxtadır. Hətta İlham Əliyevin özünə belə, Allahımıza and olsun, yığılan imza saxtadır. Bunları sadəcə olaraq jektlərdə, məktəb orada burada, valideynlərin şəxsiyyət vəsiqəsini alıblar, onların göstəricilərini yazıblar. Birinizin qapısını açan olub İlham Əliyevə görə. Çox xahiş edirəm. Varlığınızda varsa, çox bir səmi yazın ki, bəli, mənim qapımı döydüm, dilə İlham Əliyevə səs verəcəksən. İmza topluyuruq. Bir aranızda bir dəfə var. Bax 5000-dən çox adam, bayaq 5700 adam var idi bizim efirdə. İndi 4654-dür. Bu 4654 adamın arasından birinizə qapısını, birinizin qapısını döyüb deyə bilərmi ki, İlham Əliyevə imza topluyuruq. İmza versən yoxsa yox. Lütfen. Olubsa bir adam yazsın ki, olub xahiş edirəm. Linki de atıram söhbət pəncərəsinə. Linki atıram söhbət pəncərəsinə. Kimin qapısını döyüblər, o çıxsın efirə. Desin ki, mənim qapım gəlib. Döyüblər, mən imza vermişim. Dostlar, dönənlər bizim efirə çıxan o Rasim Nurullayevin öyrətdiyi uşaq var da, imişlidən. Mən onu efirdən kənarlaşdırdım. Bir çoğunlaşdan mənə irət bildirdilər. Yo, gərək imkan verəyədim, bir şey deyə, ne deyə. Bizim dostlar, belə adamlara artıq vaxtımız yoxdur. Artıq bu tip trollara itirməyə vaxt qalmayıb. Allah bizə o qədər vaxt verməyibdir. Mən adamın əxlaqsızlığını gördüm. Siz bilmirsiniz axı. O adam dünənki o imişdən olan o cavan oğlan, özə deyə mən qaziyəm. Bilirsiniz mənə mesajı göndərib. Məndən 80 manat yardım istəyirdi.
Benim yardıma ihtiyacım var. Bu vaziyetteyim. Her şeyim ben gaziyem neyim? Ay bu Haşmet bile, bu Haşmet bile göz alemimden trolluk eliyor da beni böyle Allah'da Allah'da efre çıkmak istiyor. Çıkıp efre deyir ki, mənim Razlı Nurulayev mənim dədəli edib mənə. İmişdən de 10 tane adamlar da mənə zəng edirlər ki, sənim bu xəstə olub, mənim ne olub? 500 manata buna ihtiyacı olub. Razlı Nurulayev kimsə buna kömək edibdi. Adam o 500 manata görə, güya qazidir ha. Güya qazidir. Görün insan... Ben bunu diyeceğim buradan. Başka öyle yoktur. Onun kuhumları var, kardeşleri var. Ahmet ders olsun. İnsan gerə ləyəqətini elə ikilə ki, o dönemki o şahsi, o zaman o qazi kimi. Tertər buydu cinayətə bugün nə qədər qazi olasan, zəng eləyib münasibat bildirməyəsən, efirə çıxıb danışmayasan, Razı Nurullayev kimi yaramazın beni müdafiə eləmək üçün çıxarsan görüntülü efirə, bütün imişli zamanını biabr eləsən, öz qoğunqar tayfanı biabr eləsən, imişli zamanın yox, öz tayfanı ki, bu tayfadan belə bir yaramaz adam çıxıbdı. Çıxıb evrə həyatsızcasına Razı Nurullayev müdafiə eləmək istəyir. Yəni, elələrinə vaxtımız yoxdur. Amma elələrinə vaxtımız var.